Salam uşaqlar. Axşamınız xeyirli uğurlu olsun. Bugünkü mövzumuz sizinlə alkendən homoloji sırası, molekulanın elektronlu quruluşu, qrafik formulları, izomerliyi, adlanmalarıdır. Dərs 2 hissədən ibarət edəcək. Bugün birinci hissədə formullar, elektron formulları, adlanma, izomerlik, ikinci hissədə alınma və xassələr haqqında danışılacaq. Bugünkü dərsimizdə alkenlərə biz olefinlər də deyirik. Karbodrogen molekulunda 2 qat rabitə yalnız karbon atomları arasında əmələ gəlir və yalnız bir dənə 2 qat rabitə əmələ gəlir və ən az 2 karbon atomu lazımdır ki, orada 2 karbon atom arasında 2 qat rabitə yaransın. Və burada karbon atomları arasında yaranan rabitə 2 qat rabitə sayılır. Və buna deyirlər alkenlər sinfi. Axır şəkilsi N və ya ilin şəkilsindən istifadə olunur. Hər bir halda karbonun valenti 4'dür. 2 qat rabitə atomun, deməli karbonun 4 valentli olduğunu nəzərə alaraq hər bir karbon atomuna aid rabitənin sayı 4 ilə tamamlanmalıdır. Məsəl üçün, nümunə kimi deyirik ki, məsələn, mən sizə etan yazdığım halda, məsələn, bu etandır. Diqqətlə baxın, bir karbonun 3 tərəfinə, görürsünüz, hidrogen birləşib, bu karbonun da 3 tərəfinə hidrogen atomu birləşibdir. Və karbonun valentinin 1, 2, 3, 4, 1, 2, 3, 4 valentli olduğunu görürük. Hər iki halda karbonun valenti 4'dür. Əgər biz alkeni yazdığımız ərəfədə hidrogen atom sayının 1 vaid azaldığını görəriksə, əlbəttə onun 2 qat rabitə ilə əvəzləndiyini müşahidə edə bilərik. Və burada yenə də karbonun valentinin 1, 2, 3, 4, 1, 2, 3, 4 olduğunu müəyyən edə bilərik. Deməli, alkenlərin ilk birinci nümayəndəsi oldu nə? C2H4 və yaxud da CH2 2 qat rabitə CH2. İkinci nümayəndəmiz alkenlərdə nədir? Gəlin diqqətlə baxaq. Alkenlərdə ikinci nümayəndəmiz olacaq propen. CH2 2 qat rabitə CH, CH3. Gəlin biz bunu səliqəli şəkildə sizə bir daha baştan izah edək. Birinci nümayəndə etan alkandır. Hidrogen atomu C2H6'dır. Alkenlər alkanlara nisbətən yox, alkenlərə nəzərən 2 hidrogen atomu əskikdir. Və çünki buna səbəb onlar arasında 2 qat rabitənin baş verməsidir. Etan və eten. İkinci nümayəndəmiz propendir. Biz propanı yazırıq. C3H8, diqqətlə baxın. Və propende karbon atomlar arasında 2 qat rabitəni qoyduğumuz anda bu bizdə olacaq C3H6. Deməli, bu oldu propan, digəri isə oldu propen. Bax, gördüyünüz kimi. Və burada deməli, alkanlarda olduğu kimi alkenlərdə də bir-birindən, baxın diqqətlə, alkanlar bir-birindən nə qədər seçilir? Bir CH2 qrupu qədər. Alkenlər də bir-birlərindən doğrudan da bir və ya bir neçə CH2 qrupu qədər fərqlənirlər. Və CH2 qrupun adı nə qrupudur? Metilin qrupudur. Deməli, biz buradan sizlə nə öyrəndik? Birinci nümayəndəmiz C2H4 eten. İkinci nümayəndəmiz C3H6 propen. Dördüncü nümayəndəmiz C4H8 buten 1 və buten 2. Penten 1 və penten 2'dir. Buteni necə yazırıq? CH3, CH2 həmişə yazanda bax belə yazın. Çünki ilk öyrənən uşaqlar üçün həmişə belə öyrədirəm. 2 qat rabitəni bura qoyduğumuz ərəfədə hidrogen atomları artıq sərf olunur. Bax belə. Yox, bir dəqiqə. CH və mən buradan aldım buten 1, nömrələmə 2 qata yaxın yerdən gedir. Bu oldu buten 1. Əgər yox, mən 2 qat rabitəni butanı yazıram və 2 qat rabitəni CH2 qrupu arasında qoyuramsa, əlbəttə ki, hidrogen atomlarını buradan silək və mən burada nə alıram? Mən burada aldığım maddənin adı nə olur? Buten 2. Aldığım maddənin adı olur burada nə? Buten 2. Pentende de eynidir, pentanda da eynidir və s. və ilaxır. Və bir-birindən fikir verin, CH2 qrupu qədər fərqlənir. Sonra C3 ilə C4H8 bir-birindən CH2 qrupu qədər fərqlənir. C4 ilə CH2 bir-birindən CH2 qrupu qədər fərqlənir. Yəni biz C2H4-ün üzərinə CH2-ni gəldiyimiz anda C3H6, C3H6-ın üzərinə CH2-ni gəldiyimiz anda C4H8 və s. kimi formulları
ala bilirik. Sonra uşaqlar biz burada sizlə nəyin də öyrənəcəyik? Diqqətlə baxalım. Bunların deməli qrafik formullarına baxmaq istəyirdim. Etenin. Etenin qrafik formulu bu cürdür. CH2 2 qat rabitə CH2-ni yazırıq və burada karbon atomuna 2 hidrogen, karbon atomuna 2 hidrogen atomu birləşir. Bu bunun qrafik formuludur. Və karbon atomları hansı oksidləşmə dərəcəsindən ibarətdir? -1, -1. Çünki müsbət 1 hidrogen atomlardır. Karbon atomlarda -2, -2 oksidləşmə dərəcəsini bizə göstərir. Bəs gəldik ümumilikdə biz sizlə ümumi düstura. Ümumi düstur bizə nə deyir? CN, H2N. Bu alkendir. Emir 14N'dir. Ümumi atomların sayı 3N'dir. Sigma rabitlərin sayısı 3N-1'ə bərabərdir. Sigma rabitlər karbon, karbon və karbon hidrogen arasında var. Məsəl üçün, mən dediyim kimi, gəlin biz sizlə eteni yazaq və eteni müəyyən eləyək. Bir dəqiqə. CH2 2 qat rabitə CH2 bir karbona 2 hidrogen atom birləşib, bir karbona 2 hidrogen atom birləşib. 1, diqqətlə baxın, 1, 2, 3, 4, 5. 5 sigmamız, bir pi'miz var. Bu ümumi şəkildədir. Bəs karbon arasında neçə sigmamız var? Karbon arasında olan sigmamız bax bircə dənədir. Ona görə buna 1 sigma yazırıq. Karbon hidrogen arasında olan sigmamız isə 4 dənədir. Buna 4 dənə yazırıq. Deməli karbon arasında sigma n-1. Karbon hidrogen arasındakı sigma isə hidrogen atomun sayına bərabərdir. Yəni 2-nə bərabərdir. Və ümumi sigmanı hesablasaq neçə eləyəcək? 3n-1'ə bərabər olacaq. Burada karbon atomlarının sayı neçəyə bərabərdir? Karbon atomlarının sayı n'ə bərabərdir. Hidrogen atomlarının sayısı 2n'dir. Və ümumi atomların sayını soruşsa 3n deməkdir. Sonra uşaqlar birdən sizdən soruşar neçə pi rabitə var. Bütün alkenlərdə yalnız bircə dənə pi rabitə mövcuddur. Sonra başqa bir nümunə gəldi hibridləşmələrimizə. Alkeni yazırıq. Alkində ən az 2 karbon sp2 hibrid vəziyyətindədir. sp2 hibrid vəziyyətindədir. Hibrid orbitalların sayı nə qədərdir? 3 buradadır. 3 buradadır. Hibrid orbitalların sayı 6'ya bərabərdir. Bəs qeyri-hibridi saydıqda 2 burada, 2 də burada bərabərdir. 2 üstə gələk 2. Cəmi nəyə bərabər oldu? 4'ə. 4'ün də üzərinə əlavə olaraq 2p gəlirik. Elə də 6 qeyri-hibrid. Deməli, hibrid orbitalının sayı 6, qeyri-hibrid orbitalının sayı 6'ya bərabərdir. Ümumi orbitallar 12 dənədir. Bunu biz necə hesablaya bilərik? Biz nə bildik ki, karbon atomu sırf sp2 hibrid vəziyyətindədir. Karbon atomu 6'dır. 1s üstü 2, 2s üstü 2, 2p üstü 2. Siz bilirsiniz ki, karbonun 4 orbitalı rabitədə iştirak edir. Baxın, və həyəcanlı maddəsinin elektron 1 bura keçdiyində 1s, 3 dənə p, yəni sp3 hibridləşməsi gördük. Deməli, karbon arasında tək qat rabitə olduğu anda bu sp3 olur. Bəs 2 qat rabitənin olması nəyə işarədir? Bilirsiniz ki, biri sigma, digəri pi'dir. Pi'ni yaradan ancaq pp'dir. pp birləşərək bir pi yaradır. Yəni pp orbitalları birbirini iki tərəfdən bağlayaraq pi sistemi yaradır. Və beləliklə sp3 artıq olur sp2. Çünki hərəsindən bir p orbitalı düşərək bir dənə bizə pp orbitalını örtərək bir pi sistemini verir. Və beləliklə nə qədər karbon atomu sp2 hibrid vəziyyətində desə nə götürəcəyik? Burada 2 karbon sp2 hibrid vəziyyətindədir. Digər karbon atomları isə sp3 hibrid vəziyyətindədir. Yəni sp2 hibrid vəziyyətində bu cürə qururuq. 1s, 2 dənə də 1s, bir dəqiqə təzdən silib. 1s, 2 dənə də p orbitalı, 1s, 2 dənə də p orbitalı. Fəzdə bunlar birləşərək 3 dənə hibrid bulud əmələ gəlir. Və 3 dənə hibrid buludu orbitala bir-birindən maksimum dərəcədə uzaqlaşır. Bu halda onlar arasında bucaq 120 dərəcəyə, bax, 120 dərəcəyə malik olur. Bir dəqiqə. Deməli, buradan
dəqiqə bir də yazaq bunu. Deməli bir dəqiqə. Və burada valent bucağı neçəyə bərabər olur? Gəlin diqqətlə baxaq. Valent bucağımız bərabər olur 120 dərəcəyə. 120 dərəcəyə. Və buna deyirlər SP2 hibrid buludunun fəzada quruluşu. 3 bucaq şəklində örtülür. Və buna ona görə SP2 buludlarına xətti yox, bucaq quruluşlu kimi baxırıq. Məsəl üçün H karbon, 2 qat rabitə karbon H. Gəlin buludlara baxaq. SP2, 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 SP2 arasında 1 sigma var. SP2, S arasında neçə sigma var? 4 sigma var. Bəs PP arasında neçə pi var? 1 pi. Deməli, SP2, SP2 arasında bulud, karbon, karbon arasında sigmadır. SP2, S arasında bulud 4 dənədir. Bəs PP arasında hibrid orbital 1 pi sistemi var. Bir sözlə gördüyümüz kimi, etan molekulunda olan karbon atomları etan molekulundan fərqli olaraq bir müstəvidə yerləşir. Gördünüz? Sırf bir müstəvidə yerləşdirdim. Karbon atomlarının hibridləşmədə iştirak etməyən p orbitalları sigma rabitə əmələ gətirən orbitalların yerləşdiyi müstəvidən perpendikulyar istiqamətdə yönəlir. Bu orbitallar arasında yerləşdiyi, bu orbitallar atomların yerləşdiyi müstəvinin üst və alt tərəfindən yandan qapanaraq karbon atomlarında ikinci rabitə və pi sistemini yaradır. Yəni gördüyünüz kimi bu sözün mənası nə deməkdir? Bu sözün mənası o deməkdir ki, arada olan 2 qat rabitə görürsünüz. Deməli, əslində məsəl üçün karbon 2 qat karbon arasında elə bir SP2, SP2 örtülərək sigma yaradır. SP2-də iştirak eləməyən 2p orbitalı isə bir-birini perpendikulyar örtülərək burada nə sistemi yaradır? Pi sistemini bizə yaradır. Əgər propenden danışmaq istəyirsinizsə, siz bu zaman nə yazmalısınız? CH2, 2 qat CH, CH3. Birinci karbon atomu hansı hibrid vəziyyətindədir? SP2, ikinci SP2, üçüncü SP3. Nömrələnmə də 2 qat rabitə olan düz karbondan başlayır. Və yaxud da bu teni yazmaq istəyirsinizsə, bax, belə bir formada yazırıq. Və burada birinci karbon hansı hibrid vəziyyətindədir? SP2, ikinci SP2, çünki SP2, SP2 2 karbon arasındadır. SP3 və SP3 hibrid orbitalı var. Deməli, hibrid orbitalın düsturu necədir? 4n-2. Çıxdığımız -2 nədir? Çıxdığımız -2 pini yaradan 2p sistemidir. Qeyri-hibrid orbitallar dedikdə hidrogenlərə baxırıq. 2, 1, 3. 6 hidrogen üstünə gələ 2p. Yəni, hidrogeni yazdıq, hidrogeni üzərinə də alır o 2p-ni gəldik. Deməli, hibrid 4n-2, qeyri-hibrid 2n+2-dir. Ümumi orbitallar, rabitə iştirak edən orbitallar dedikdə isə 6n düsturuna uyğun hesablamamızı apardıq. Bax, belə. Sonra yadda saxlayın, pi rabitənin enerjisi davamlılığı sigma rabitədən çox az olur. 2 qat rabitədə enerji isə deməli 2 sigma rabitə arasında enerjidən 2 qat rabitənin enerjisi isə 2 sigma rabitənin enerjisindən nə olur? Kiçik olur. Bax, belə. Alkenlərin adlanması. Alkenləri adlandıranda hardan nömrələyib adlandırırıq? Alkenləri adlandıranda 2 qat rabitəyə yaxın yerdən nömrələnmə aparırıq. 3 cür adlanmamız var. Tarixi, beynəlxalq, səmərəli nömrə adlanmalarımız var. Birinci başlayaq sizlə biz səmərəli adlanmaya. Səmərəli adlandırmaq istədikdə biz bu zaman maddələri trenin törəməsi kimi baxacağıq. Məsələn, CH3, CH, 2 qat CH2. Bu karbonu dairəyə alıb nə adlandırırıq? Bu karbonu dairəyə alaraq biz nə adlandırırıq? Deməli, karbonu adlandırırıq. Metil etilen. Diqqətlə baxın. Burada deməli biz bu qrupa nə deyirik? Metil etilen. Və yaxud da ola bilsin ki, biz bura bir etil radikalını qoyduq və bu cür adlandırdıq. Etil etilen. Və yaxud da başqa bir radikal, məsələn, izopropil radikalı qoydum və buna nə adlandırdım? İzopropil etilen. Bunu adlandıranda simmetrik və qeyri-simmetrik sözlərindən istifadə etmək lazımdır. Gəlin görək, simmetrik və qeyri-simmetrik sözlərini adlandırmaq nə dərəcədə düzgündür. Əziz uşaqlar. Deməli, məsəl üçün, mən sizə yazıram CH3, 2 qat rabitə CH, 2 qat CH, CH3 və bunu adlandırıram. Bunu adlandıranda dimetil etilen deyirəm. Və yaxud da ola bilsin ki, radikalı
bir tərəfdən qoymuş oldum və deyirəm gəlin bunu adlandıraq. Bunu adlandıranda yenə də mən bunu bir dəqiqə. Yenə də mən bunu adlandıranda bir dəqiqə. Dimetil etilen adlandırıram. Amma buna simmetrik dimetil etilen, buna isə qeyri-simmetrik deyilir. Baxın. Deməli, 2 radikal olduqda, 1, 3 radikal olduqda, yəni 2 qat, bax fikir verin, 2 qat rabitəsi olan karbonun böyründə, ətrafında 2 radikal olarsa, onda simmetrik, qeyri-simmetrik mütləq deyilir. Uşaqlar, əgər 3 radikal olarsa və yaxud da, diqqətli baxın, 1 radikal olarsa, onda buna simmetrik və qeyri-simmetrik sözünü demirik. Ancaq nə zaman simmetrik, qeyri-simmetrik deyirik? 2 qat rabitəsi olan 2 karbon ətrafında 2 dənə, bax, 2 dənə radikal olanda, o radikallar eyni radikallar da ola bilər, müxtəlif radikallar da ola bilər. Başa düşdünüz məni? Məsəl üçün, baxın diqqətlə, mən buna simmetrik deyirəm üstəkinə. Çünki 2 qat rabitənin hər iki tərəfində radikal var, gördünüz? Amma buna qeyri-simmetrik deyirəm. Çünki radikallar bir tərəfdən düzülür, bir tərəfdən boşdur. Və cəmi hərəsində 2 radikal var. Amma mən sizə yazsam ki, CH3, tək qat CH, 2 qat rabitə CH2, mən buna nə simmetrik, nə qeyri-simmetrik demirəm. Metil eten. Bağışlayın, eten də yox. Etilen. Səmərəli adlandıranda bunu yaddan çıxmışdı demək. İlen şəkilçisindən istifadə edirik. Beynəlxalqda en şəkilçisindən istifadə edirik. Yəqin məni anladınız. Və yaxud da mən sizə birdən könlüm çəkdi, 3 dənə radikal qoydum. Baxın, gördünüz, 3 dənə sizin burada radikalınız var. Trimetil, etilen, əzizlərim, siz buna simmetrik, qeyri-simmetrik sözünü demirsiniz. Sadəcə adlandırırsınız. Ola bilsin ki, heç yaddan çıxdı, onu demək 4 radikal oldu. Yenə simmetrik, qeyri-simmetrik sözünü demirsiniz. Tetrametil, etilen. Ola bilsin ki, bura bir dənə etil radikalı qoyduq. Trimetil, etil, etilen. Amma yenə də simmetrik, yenə də qeyri-simmetrik sözünü deməyəcəksiniz. Əgər birdən radikal sözünü gördünüzsə, CH3, tək qat, CH2 qat, CH, C2H5, gəlin bunu adlandırağın sizlə. Metil, etil, etilen. Gördünüz, 2 radikal var. Avtomatik siz buna ya simmetrik, ya qeyri-simmetrik sözünü demək məcburiyyətindəsiniz. Qeyri-simmetrik, metil, etil, etilen. Gördünüz uşaqlar, buna simmetrik, bunu isə qeyri-simmetrik adını biz deyirik. Yəni, bir sözlə beynəlxalq adlandıranda an, en, bağışlayın, səmərəli adlandıranda isə ilen şəkilçisindən istifadə edirik. Uşaqlar, bəs beynəlxalq necə adlandıraq? 2 qat rabitəyə yaxın yerdən nömrələmə aparaq. Məsələn, CH2 2 qat rabitəsi CH3, CH2, CH3 nömrələmə 2 qata yaxın yerdən gedir. 1, 2, 3, 4, 2 metil, buten, niyə 1? 2 qat rabitə axı birincədədir. Birdən bura gəldi, bir CH3 qoydum. Onda necə adlandıracağım? 2, 3, dimetil, buten, 1. Bax bu cürə. Sonra, aha, birdən CH3, birdən CH3, CCH3, 2 qat CH, CH3 və nömrələmə başdan gedir. 1, 2, 3, 4. 2 metil, buten 2. Gördünüz uşaqlar. Və yaxud da bura bir metil radikalı yenə qoydum. 2, 3 dimetil, buten 1. Bax belə. Buten 2 bağışlayın. Bacardığınız qədər 2 qata yaxın yerdən nömrələyin. İkinci ən uzun zənciri seçin. Baxın, birində yazıram. Bir, 2, 3, 4, 5 yox. Radikalı uzadıram. 5, zənciri uzadıram. 6, 3, 4. Dimetil. 6'ya
Heksen 1. Niye 1? Çünkü 2 qat rabitə sırf oradan başladığı için belə deyirəm. Ola bilsin ki bir metil bir etil radikalı gördünüz. Bu arada hatırlatma edeyim. Bu etendir. Etenden bir hidrogen koparttıqda ne radikal alacaksınız siz burada? Vinil. Mesela ben size deyirəm vinil xloridi yazın. Vinil xlorid. Vinil bromidi yazın. Vinil bromid. Bir vinile uşaqlar bir metil birləşdirin. Bir vinile bir metil birləşdirdə ne alacaksınız? Bir vinile siz bir metil birləşdirdiğiniz anda avtomatik deməli alacaksınız. Mən sizə deyim. Bir ilə belki propen. Sonra bir vinile biz bir etil birləşdiririk. Bir vinile ne birləşdirir? Bir etil. Все. Oldu. Buten 1. Bak belə. Sonra veyahut da başka bir adlanma istediğim onu gelin adlandıraq. CH3, CH, 2 qat C, CH2, CH3 belə özümdən birini verim. CH, CH3 və CH3 nömrələnmə gəlir. Düz yenə 2 qata yaxın yerdən 1, 2, 3. Aşağıya düşməyin. Şaxəliyə daha çox önəm verin. 4 və 5. 4 metil. Birinci kiçiyin adını deyin. 3 etil. Axı bu bir etil radikal uşaqlar. Penten. Penten neçə? Penten 2. Yəqin ki mənim nə demək istədiyimi başa düşdün. Sonra davam elədik. Yəni ki, bura kimi mənə elə gəlir ki, mənim şagirdlərim, mənim balalarım məni çox yaxşı anlaya bildirlər. İndi isə üzr sayın. Sonra indi isə gəldik biz sizlə deməli biz izomerliyimizə. İzomerlik nədir? Sinif daxil izomerlik. Sinif daxil izomerliyimizə daxildir birincisi quruluş izomerliyi. Quruluş izomerliyi neçədən başlayır? Quruluş izomeri butenden başlar. CH2 qat rabitə CH, CH2, CH3. Biz buten 1'i salırıq. Deməli, biz buten 1'i salırıq artıq. Deməli, propenə. Propenə saldıq. Propenə saldı hidrogenin birini silirik. Bura nə radikalı qoyuruq? CH3 radikalını qoyuruq və deyirik buten 1 və 2 metil propen. Bunlar birbirinin nə izomerləridir? Bunlar bir-birinin olacaqlar uşaqlar, deməli quruluş izomerləri. Gördünüz? Yəni quruluş izomerliyi deyəndə siz sadəcə burada bacardığınız qədər onların quruluşunu dəyişməyə çalışacaqsınız. Ayrı bir şey edəsi biz burada deyilik. Yəqin fikrimi çatdıra bildim. Sonra bəs vəziyyət deyəndə nə başa düşürük uşaqlar? Buten 1, bax diqqətlə baxın. Buten 1, bax elə yazıram ki 2 qat rabitə birinciyə düşsün. Və yazıram buten 2, bax diqqətlə baxın. Bunlar da bir-birinə izomeridir. Baxın, bunlar da bir-birinin vəziyyət izomeridir. Bunlar quruluş izomeridir. Bunlar vəziyyət izomerliyidir. İzomerlik nədir? Deməli, quruluş izomerlikdə ümumiyyətlə emer eynidir. Atomların sayları emer eynidir. Lakin quruluşlar, xassələr tamamilə fərqlidir. Bax, belə götürə bilərik. Amma emerlər
Ümumiyyətlə bir olurlar. Homoloqla izomer sözünü səhv salmayın. Bax, mən sizə deyim, homoloq nədir? Homoloq odur ki, bir sinifə mənsubdur və homoloqlarda demək olar ki, bir-birlərindən emerləri fərqlidir, fiziki xassələri də fərqlidir yeri gələndə. Məsəl üçün, eten, bax, eten və propen. Bunlar bir-birinin homoloqdur. Çünki eyni sinifə mənsubdur. Yəni, sen, H-gen görürsünüz. Deməli, emerlər fərqlidir, atomların sayı fərqlidir, fiziki xassələr düzdür, bunlar da eynidir. Amma məsəl üçün, mən etenlə penteni götürsəm, təbii ki, fiziki xassə nə olacaqdır? Fərqli olacaq. Biri bərkdir, biri qazdır, biri nə haldadır? Bax, maye haldadır. İzomerdə isə emer eyni olur uşaqlar. Emer, yenə deyirəm, emer təbii ki, nə olur? Eyni olur. Deməli, quruluş izomerliyi neçədən başladı? Onu bir də sizə xatırladım. Quruluş izomerliyi burada başladı. S4H8-dən bu bir. İkincisi, vəziyyət izomerliyi yenə də başladı bizdə neçədən? S4H8-dən. Bax, bu iki. Üçüncü, deməli, bizim var optik izomerliyimiz. Optik izomerlik yadda saxlayın ki, həmişə CH3 olan karbona məxsusdur. Məsəl üçün, və optik asimetrik karbon atomu olmalıdır. Burada sp3 hibrid vəziyyətində olan karbonlar hansılardır? 1, 2, 3, 4. Amma bu karbona ulduz qoyuram. Çünki bu optik izomerlik verir, asimetrik karbon atomu göstərir. Deməli, uşaqlar, onda belə çıxır ki, bu karbonun bir tərəfində metil, bir tərəfində etil, bir tərəfində vinil, bir tərəfində hidrogen var. Dörd bir tərəfi də, yəni bax, dörd bir tərəfi də müxtəlif atomlar qrupundan ibarət olarsa və ya radikallardan ibarət olarsa, bu izomerlik bizdə hansı izomerlik sayılır? Bu izomerlik bizdə sayılacaq. Deməli, nə izomerlik? Optiki izomerlik sayılır. Əla. Deməli, bildinizdə karbon zəncirinə görə quruluş izomerini dedik, iki qat rabitənin vəziyyətinə görə izomerlik dedik, optik izomerliyi dedik. Deməli, bu ten 1 ilə bu ten 2 vəziyyət izomerliyidir və bu ten 1, məsələn, özümə deyim, bu ten 1-in də deməli, sinif daxili izomeri, yəni quruluş izomerliyi 2 metil propen götürə bilərsiniz uşaqlar. Bax, beləcənə. Əla. Və yaxud da bu ten 2-ni yazsanız, sizin qabağınıza bu ten 2 çıxsa, desələr, bunda hansı izomerlik var? Bax, CH3, CH2 2 qat rabitə CH3, CH3. Yəni, bunlar bir-birinin izomerləridir. Bu quruluş izomerliyidir. Amma bunlar da, amma bax, bununla, bu birinci qoyduğumla, ikinci, bu ten 1 ilə bu ten 2 də bir-birinin izomeridir. Deməli, bu ten 1 ilə bu ten 2 bir-birinin nə izomeri oldu? Deməli, vəziyyət izomeri. İndi isə gəldik sizin sinif arası izomerə. Sinif arası izomerlik başlayır sikloalkanlardan və neçədən başlayır? Düz 3-dən başlayır. 3-dən başlayır. Məsəl üçün, mən sizə yazıram propen. Bax, gördünüz, propen yazdım. Bir də nə yazıram sizə? Siklopropan. Fikir verin, biri qapalı quruluşlu, biri açıq quruluşludur. Bu da C3H6-dır, bu da C3H6-dır. Emerlər eyni, karbon, hidrogen sayları eyni, atom sayları eynidir. Amma ki, mən sizə inandırım ki, biri doymamışdır, biri doymuşdur. Biri alifatik zəncirlidir, yəni açıq quruşu alifatik deyirlər. Bir də nə zəncirlidir? Qapalı zəncirli sayılır. Və yaxud da başqa bir misal üzərində bunu misal göstərə bilərik. Şərtdimi ki, biz bunu belə misal üzərində göstərək? Məsələn, mən sizə deyirəm ki, gəlin bu ten 1 ilə bu ten 2-nin quruluş izomerini, quruluş deyilmək, sinif arası izomerini qurağın. Siz buna nə qoyacaqsınız? Siklobutanda yaza bilərsiniz, uşaqlar, bax, beləcənə. Yəni, diqqətlə baxağın. Siz buna nə yaza bilərsiniz? Siz eyni zamanda buna siklopropan çəkib, məsələn, birinə metil qrupu qoya bilərsiniz, CH2. Fikir verin, bu da C4H8-dir uşaqlar. Bunlar da C4H8-dir. Deməli, bunlar bir-birinin izomeridir. Təbii ki, bunlar bir-birinin oldular. Sinif arası izomerləri, alkenlər və sikloalkanlar. İndi gəldik, deməli, həndəsi izomerlik, fəza izomerliyi. Həndəsi fəza izomerlik deyəndə, həndəsi fəza izomerlik sis və deməli, sis və trans izomerlik oldu. Bax, biz belə danışaq sizlə. Sis və trans izomerliyi tam dərk eləmək üçün mən bunu sizə 2 yerə böləcəm. Tam bunu sizə başa sala bilim. Baxın, karbonun iki tərəfi də, bax, diqqətlə baxın, qruplara baxın. İki tərəfi də gördünüz və yaxud da, baxın, gördünüz. Əgər iki tərəf, ən azı bir tərəf eynidirsə, fikir verin, yox, iki tərəf də eynidirsə və yaxud da hər iki tərəfdə müxtəliflər varsa,
orada nə sis var uşaqlar, nə də konkret orada trans var. Gəlin bax buradan yazaq. Deməli, məsəl üçün nümunə verirəm sizə bir dənə. Yazıram. Məsələn sizə etin. Uşaqlar, burada nə sis var, nə də trans var. Birincisi nəyə görə? Çünki hidrogen atomları eynidir. Fikir verin. Eyni tərəfdə də eynidir. Yəni bu sırf sizə uyğun olur. XX, bax XX. Fikir verdiniz. Və yaxud da başqa bir nümunə yazıram sizə. Məsələn, CH2 2 qat rabitə CH, CH3. Bax gördünüz bunu. İndi məsəl üçün bunu yazmağa çalışıram. H, fikir verin H, CH3 gördünüz uşaqlar, bax gördünüz. İki tərəfdə eynidir, gördünüz. Yenə burada nə sis var, nə trans var. İndi gəldik nəyə? Sis trans izomeri olmaqdan ötəri, məsələn, bu T2-ni yazıram sizə. Elə fikir verməliyəm ki, sis trans izomeri duz olsun. Baxın, H, CH3, H, CH3. Gördünüz uşaqlar, hidrogenlər, körpələr, diqqətlə fikir verək. Hidrogenlər bir müstəvidədir. Görürsünüz, iki tərəfdə müxtəlifdir. Hidrogenlər və CH3-lər arasında eyni müstəvidədir. Buna nə deyirik? Sis. Görürsünüz, bu tam düsturu ödədir. Amma mən tutalım ki, bax bununla bunun yerini dəyişirəm. Gördünüz, hidrogenlər müxtəlif, metillər müxtəlif müstəvidədirsə, baba gördünüz. Buna deyirlər transizomerlik. Deməli, sis transizomerliğini qurmaq üçün düstur ödənildi. Bir karbon, iki qat rabitəsi olan karbon hər iki tərəfdə nə olmalıdır? Müxtəlif atom və atom qruplarından ibarət olmalıdır. İndi isə gəldik nəyə? Bax, məsəl üçün, deməli, mən məsəl üçün yazıram CH3, CH, C2H5. Deməli, iki qat rabitəsi olan karbon bir tərəfində H, bir tərəfində C2H5. Bir tərəfində H, bir tərəfində CH3. Gördünüz, CH3, C2H5 müxtəlif müstəvidədir, eyni müstəvidədir, sistir. Əgər mən bunu dəyişirəm, hansı birini istəsə siz bunu dəyişə bilərsiniz. Fikir verin, mən dəyişirəm. Uca hidrogenlər müxtəlif müstəvidə C2H5 ilə CH3 müxtəlif müstəvidə olsa biz buna nə adını qoyduq? Transizomerlik qoyduq. Və ən azı buna baxın. Görürsünüz, karbon hər iki tərəfdə nə olmalıdır? Müxtəlif olmalıdır. Fikir verdiniz buna. Və yaxud da başqa bir nümunə yazıram. CH2 2 qat rabitə CH klor. Burada da sis transizomerlik görünmür. Çünki karbon iki tərəfi də eynidir. Görürsünüz, bu belə olmamalıdır. Hər iki tərəfdə nə olmalıdır? Müxtəlif olmalıdır. Sis transizomeri yoxdur. Əgər bura xlor qoysaydım, bax burada sis də var, trans da var. Xlorlar müxtəlif və ya hidrogenlər müxtəlifdirsə, ya hidrogenə baxın, ya xlora baxın da. Yəni ikisini də bir-birinə bağlayan bir qüvvələr cəmi olmalıdır. Bu transdır. Əgər xlorları bir müstəviyə qoysam, baxın, hidrogenlər bir müstəviyə, xlorlar bir müstəviyə. Biz buna nə izomerlik dedik? Sis izomerlik dedik. Birdən gələr sizin qabağınıza nə çıxar? Qoy sizə birində maraqlı deyim. Məsəl üçün, bir tərəfində CH3 var, bir tərəfində H var, bir tərəfində xlor var, bir tərəfində C2H5 var. Nə olsun bunların dörd tərəfi də burada da müxtəlifdir, burada da müxtəlifdir. Siz Allah, bunlar bir-birinə bağlayan hansı qüvvələr cəmi var? Heç bir. Ona görə burada nə sis var, nə trans var. Deməli, iki tərəf eyni olanda və ya hər tərəf müxtəlif olanda nə sis var, nə trans var. Sis transizomer olması üçün mütləq hər iki tərəf nə olmalıdır? Müxtəlif. Ya bu cür olmalıdır. Və yaxud da bax bu cür olmalıdır. Yəni ikisini bir-birinə bağlayan mütləq bir qüvvələr cəmi orada iştirak etməlidir. Bu qədər uşaqlar.